Salam əziz şagirdlər. Biz bugün sizinlə paralel və perpendikulyar düzxətlər mövzusunu öyrənəcəyik. Müstəvi üzərində verilmiş iki düzxətdir. Ya bir ortak nöqtəsi var, ya da heç bir ortak nöqtəsi yoxdur. Yalnız bir ortak nöqtəsi olan düzxətlərə kəsişən düzxətlər, heç bir ortak nöqtəsi olmayan düzxətlərə paralel düzxətlər deyilir. Paralellik işarəsi bu cür göstərilir. A paraleldir, B kimi oxunur. Tərif. Düzxət üzərində olmayan nöqtədən bu düzxətdə yalnız bir paralel düzxət çəkmək mümkündür. Müstəvi üzərində verilmiş nöqtədən verilmiş düzxətdə paralel düzxətdi üçbucaq xətkeşin, yəni günyənin köməyi ilə çəkmək olar. Şəkildən görürük ki, bizə A düzxətti və onun üzərində olmayan A nöqtəsi verilir. Əvvəlcə düzxəttin bir tərəfindən günyəni yerləşdiririk və A düzxətti ilə A nöqtəsi arasındakı məsafəni ölçürük. Sonra isə günyəni A düzxəttinin digər ucuna yerləşdirib, həmin məsafədə B nöqtəsi qeyd edirik. Alınmış nöqtələri birləşdiririk. Nəticədə paralel düzxətləri çəkmiş olaraq. İki düzxət kəsişdikdə dörd bucaq əmələ gəlir. Düz bucaq altında kəsişən iki düzxətdə perpendikulyar düzxətlər deyilir. Əgər AOB bucağı 90 dərəcə olarsa, o zaman BOC, COD və AOD bucağı da 90 dərəcə olar. Və bu halda AC və BD düzxətlərinə perpendikulyar düzxətlər deyilir. Perpendikulyarlıq işarəsi bu cür göstərilir. AC və BD düzxətlərinin perpendikulyarlığı bu şəkildə yazılır, oxunuşu AC perpendikulyardır BD. Teorem. Müstəvi üzərində verilmiş nöqtədən verilmiş düzxətdə yalnız bir perpendikulyar düzxət çəkmək mümkündür. Müstəvi üzərində verilmiş nöqtədən verilmiş düzxətdə perpendikulyar düzxətdi üçbucaq xətkeşinin köməyi ilə çəkmək olar. Bizə A düzxətdi və onun üzərində olmayan A nöqtəsi verilir. Günyəni A düzxətdə üzərində yerləşdiririk. Günyənin bir tərəfi düzxətdin üzərində olmalıdır, bir tərəfi isə A nöqtəsinə toxunmalıdır. Və günyəni tərpətməməklə A nöqtəsindən A düzxəttini kəsən düzxət çəkirik. Alınmış düzxətlər perpendikulyar düzxətlər olacaq. Gəlin nümunələrə baxaq. Verilmiş düzxətlərdən kəsişən, paralel və perpendikulyar olanları gözəyarı seçin. Gəlin ilk öncə kəsişən düzxətləri seçin. Kəsişən düzxətlər A və B düzxəttinə baxsaq görəcəyik ki, A düzxəttinin uzantısı ilə B düzxəttinin uzantısı kəsişəcəklər. Deməli, A və B düzxətləri kəsişən düzxətlərdir. Şəkildən görünür ki, D və M düzxətləri də kəsişir. Demək ki, D və M düzxətləri də kəsişən düzxətlərdir. Və D və C düzxətləri də kəsişir. M və C düzxətlər. Əgər M düzxəttinin uzantısını çəksək, o da C düzxətti ilə kəsişəcəkdir. M və C. Şəkildən görürük ki, N düzxətti ilə K düzxətti də kəsişəcəkdir. Paralel düzxətlər. İndi isə paralel düzxətləri seçək. Şəkilə baxsaq görərik ki, A düzxətti ilə paralel olan düzxət C düzxətlidir. A paraleldir C. Digər tərəfdən A düzxətti ilə N düzxəttinin də paralel olduğunu görürük. A paraleldir N. N və C düzxətti də bir-birləri ilə paraleldirlər. Və biz şəkildən görürük ki, D düzxətti ilə K düzxətti bir-birinə paraleldir. B və M düzxətləri də bir-birlərinə paralel düzxətlər. İndi isə gəlin, perpendikulyar düzxətləri seçək. P düzxətti ilə N düzxəttinin uzantısı bir-birinə perpendikulyar olacaqdır.
Eyni zamanda P düz xətti ilə S düz xətti də bir-birinə perpendikulyardır. Və P düz xətti A düz xəttinə də perpendikulyar olacaqdır. Gəlin ikinci nümunəmizə baxaq. Verilmiş fiqurların təpə nöqtələrini adlandırın. Hər fiqurun paralel və perpendikulyar tərəflərini göstərin. İlk öncə gəlin fiqurun təpə nöqtələrini adlandıraq. Sonra isə paralel tərəflərini göstərək. Şəkildən göründüyü kimi AY və BC tərəfləri bir-birinə paraleldir. AY və BC paraleldir. Perpendikulyar tərəfləri AY və AB şəkildən görünür ki, bir-birlərinə perpendikulyardır. Eyni zamanda AB və BC tərəfi də bir-biri ilə perpendikulyardır. İkinci şəkildə təpə nöqtələrini adlandıraq, əlifbanın böyük hərfləri ilə adlandıracaq. Paralel tərəflərini göstərək. AB, CD və YF tərəfləri bir-birlərinə paraleldirlər. Digər tərəfdən BC, DY və AF tərəfləri də bir-birlərinə paraleldirlər. İndi isə gəlin perpendikulyar tərəflərini göstərək. AB və BC tərəfləri AB və BC tərəfləri bir-birlərinə perpendikulyardırlar. AB və AF tərəfləri də perpendikulyardır. CD və BC tərəfləri də perpendikulyardır. DY və CD tərəflərinə diqqət etsək görərik ki, onlar da perpendikulyardırlar. DY və YF tərəfləri də perpendikulyardır. Sonuncu, YF və FA tərəfləri də bir-birinə perpendikulyar olacaqdır. Gəlin üçüncü nümunəyə baxaq. Bir düz xətt və onun üzərində olmayan üç nöqtə qeyd edin. Bir düz xətt və onun üzərində olmayan üç nöqtəni qeyd edəcəyik. A nöqtəsi, B nöqtəsi və C nöqtəsi. Bu nöqtələrin hər birindən verilmiş düz xəttə perpendikulyar düz xətlər çəkin. A variantında perpendikulyar deyil, ilk öncə perpendikulyar düz xətləri çəkin. B nöqtəsindən A düz xəttinə perpendikulyar çəkin. A nöqtəsindən A düz xəttinə perpendikulyar çəkin və C nöqtəsindən A düz xəttinə perpendikulyar çəkin. Deməli, çəkdiyimiz düz xətlər verilmiş düz xəttə perpendikulyardırsa, yəni bu düz xətlərin hər biri verilmiş düz xəttə perpendikulyardırsa, onda bu düz xətlər də öz aralarında bir-birinə paralel olacaqlar. Tapşırığın B variantında deyir ki, A düz xəttinə paralel düz xətlər çək. İndi isə A, B və C nöqtələrindən A düz xəttinə paralel düz xətlər çək. Çəkilmiş düz xətlərin hər biri A düz xəttinə paraleldirsə, onda bu düz xətlər də bir-biri ilə paralel olacaqdır. Bugünkü dərsimiz bu qədər. Sağ olun uşaqlar, növbəti görüşlərə qədər.